Amerika Birleşmiş Ştatları ordusu İraqın paytaxtı Bağdatda İran yönlü Kətayib Hizbullah qruplaşmasının komandirini zərərsizləşdirib. Drone zərbəsi nəticəsində qruplaşmanın rəhbər şəxslərindən Əbu Bəqir Əs-Sədi və iki mühafizəçisi öldürülüb. Əs-Sədinin avtomobilini hədəfə alan zərbə mülki şəxslər arasında itkilərə yol açmayıb və Pentagon rəsmlərinin dediyinə görə öldürülən komandir Amerika Birleşmiş Ştatlarının regiondakı bazalarına qarşı hücumların planlanmasında və icrasında fəal iştirak edib. Xatırladaq ki, Ağ Ev ötən ay Yordaniyada 3 Amerikalı hərbiçinin həyatına son qoyan hücuma görə Kətayib Hizbullah qruplaşmasını təqsirləndirir.